İspaniyada bir gündə 500-dən çox insan koronavirusdan ölüb. Big Azın RT-yə istinadən verdiyi xəbərə görə bu barədə ölkənin səhiyyə nazirliyi bildirib. İspaniyada qeydə alınan koronavirusa yoluxma hallarının sayı 40 minə yaxınlaşıb. Martın 24-ünə olan məlumata görə 39673 xəstədə koronavirus aşkar edilib. Virus yayılmağa başlayandan İspaniyada 2696 nəfər ölüb. Onlardan 514 nəfəri son 24 saatda həyatını itirib. 2600 xəstənin vəziyyəti ağır olaraq qiymətləndirilir. 3800 nəfəri isə xəstəlikdən sağalıb.